Almaqla elə düşündük ki, komanda yolaşı zədələnib. Elvin Yunusadə, Elvin, tərz kobud səhvə yol verir, o sıqıl və burada penalti. Penalti göstərir hakim, Elvin Yunusadənin çox kobud səhvi və Kəpəz penalti vurmaq hüquq qazanır. Sarı vərəqə göstərilir Şəhicə. Episodun təkrarına baxmaq lazımdır. Bir anlıq mənə elə gəldi ki, o sıqılın sanki özünü yerə atması kimi belə bir məqam var idi, amma yanıla bilərəm. Buradan belə görünə bilər. Təkrarı izləsək, daha dəqiqəti fikir söyləyə bilərəm, amma təbii ki, Elvin Yunusadənin kobud səhvi. Hər şey onun səhvindən sonra baş verdi. Olsa Gale bu episodda topu rəqibdən qapçını da keçərək topu qapıya göndərməyə çalışdı. Bir daha baxırıq. Heç bir toxunuş yox idi. Olsa Gale toxunuş yox idi. Şehic mübahisə etməkdə haqlıdır. Bir daha baxırıq. Xeyr, xeyr, xeyr. Açıq-aşkar simulyasiyadır bu. Açıq-aşkar simulyasiyadır. Yəni, burada. Və deyəsən, qərar dəyişdi. Bəli, penalti qərarı dəyişdi. Qərar dəyişdi, hər şey düzgündür.